Ermənistan Baş Nazirinin bugünkü mətbuat konfransında bir çox məqamlar diqqət çəkicidir və maraqlı tərəfi odur ki, Paşinyan Azərbaycanın təklif etdiyi bir neçə məsələni əslində öz fikri kimi təqdim eləməyə çalışdı. Belə ki, Paşinyan bildirdi ki, sülh müqaviləsi mətninin 17 maddəsinin 14-ü razılaşdırılıb və o təklif edir ki, bu 14 maddədən ibarət sülh müqaviləsi imzalansın, qalan razılaşdırılmayan məsələlər müzakirə edilərək gələcəkdə qərar qəbul edilsin. Və digər məqam Paşinyanın iki tərəfli formata üstünlük verdiyi ilə bağlı səsləndirdiyi fikirlərdir. Təbii ki, bu ideya da Azərbaycan tərəfindən irəli sürülüb və məhz Azərbaycanın təklifi ilə iki tərəfli formatda geri keçirilən görüşlərdə müəyyən irəliləyişlər əldə olunub. Təbii ki, Paşinyanın bir çox diqqət çəkici açıqlamaları da var, bu kommunikasiyalarla bağlıdır və Naxçıvandan Azərbaycanı əlaqələndirəcək dəhlizdə Ermənistanın suverenliyinin təmin edilməsi məsələsini önə çıxarır. Təbii ki, Azərbaycan bu məsələdə Ermənistanın suverenliyini qəbul edir. Sadəcə olaraq Azərbaycanın tələbi ondan ibarət ki, məhz həmin dəhlizdə Azərbaycan vətəndaşlarının nəqliyyat vasitələri və yüklərin maneəsiz və təhlükəsizlik hərəkətinə təminat verilməlidir. Bundan başqa Paşinyan digər məsələlərə də münasibət bildirdi. Xüsusilə də Vladimir Putinlə danışıqda iki tərəfli formata razı olduqlarını və bunun effektiv olduğunu, amma digər formatlara da etiraz etmədiyini söyləməklə bir növ Rusiyanın da təklifini geri çevirmədiyini bəyan etdi. Onun Azərbaycan prezidenti ilə sərhəddə təkbətək görüşü hazır olması ilə bağlı səsləndirdiyi fikirlərdir. Hesab edirəm ki, bu biraz manipulyativ fikirdir. Çünki Paşinyan adətən bu məsələlərdə çevik hərəkət edir və özünü sülhpərvər imicini yaratmağa çalışır. Məhz onun Londonda Britaniyanın təklifi ilə üç tərəfli görüşdən qaçmasını da məhz iki tərəfli əlaqələrə üstünlük verməsi ilə əlaqələndirir ki, bu da inandırıcı görünən bir fikir deyil.